Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Füzuli Beynəlxalq Havalimanının açılışında iştirak edəcək. Onikalor haber verir ki, bunu Türkiye Prezidenti Administrasiyasının sözcüsü İbrahim Kalın Haber Globala müsahibəsində deyib. İşğaldan azad olunan Qarabağ torpağında bərpa işleri sürətlə devam etdirilir. Bir ildə əldə edilən nəticəni görsəniz, gurur duyarsınız. Füzuli aeroportunun inşası bitmək üzrədir. Yaxın vaxtlarda havalimanının açılışı olacaq. Türkiye Prezidenti Recep Tayyip Erdoğan da açılış mərasiminə qatılacaq.